Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən İmişli şəhəri ərazisində yerləşən sahibkarluq subyekti olan İmişli Neft Terminalı Məhdud Məsuliyyətli Cəmiyyətə məxsus İmişli Neft Terminalında planlankənar yoxlama zamanı yanğın təhlükəsizliyi sahəsində çoxsaylı nöqsanların mövcud olduğu, aşkar edilmiş nöqsanların insan həyatı və ya sağlamlığına, ətraf mühitə və dövlətin əmlak maraqlarına birbaşa təhlükə yaratdığı müəyyən edilib. Qeyd olunanları nəzərə alaraq yanğın təhlükəsizliyi norma və qaydalarının pozulması səbəbindən baş verə biləcək yanğın hadisələrindən insanların həyatının və sağlamlığının, dövlət əmlak maraqlarının, milli sərvətin, ətraf mühitin, bütün mülkiyyət növlərinin qorunması məqsədi ilə yanğın təhlükəsizliyi haqqında Azərbaycan Respublikası Qanununun 25-ci maddəsinin 9-cu bəndini, sahibkarlıq sahəsində aparılan yoxlamaların tənzimlənməsi və sahibkarların maraqlarının müdafiəsi haqqında Azərbaycan Respublikası Qanununun 28-ci maddəsini və Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğın Nəzarəti Xidməti haqqında əsasnamənin 9.7-ci bəndini nin tələblərinə rəhbər tutaraq yanğın təhlükəsizliyi norma və qaydalarının tələblərinin pozulması faktları aşkar edilmiş İmişli şəhər ərazisində fəaliyyət göstərən İmişli neft terminalı məhdud məsuliyyətli cəmiyyətə məxsus İmişli neft terminalında saxlanılan asan alışan mayelər kənarlaşdırılmaqla işlərin görülməsinin dayandırılması barədə qərar qəbul edilib. Qərar İmişli neft terminalının nümayəndəsi Məmmədov Xəqani Xəlil oğluuna təqdim edilib.